Hər kəsə salam, hər vaxtınız xeyir olsun. Bu gün sizlərə İtaliya mətbəxinə məxsus olan çox sevilən, çox asan tiramisuun reseptini bölüşürəm. İlk öncə tiramisuun kremini hazırlayaq. Bir qaba 3 stəkan süd və 2 ədəd yumurtanın sarısını əlavə edib çırpanla yaxşı çırpırıq və sonra üzərinə 2 yemək qaşığı un Bir yemək qaşığı nişasta və 4 yemək qaşığı şəkər tozu əlavə edib qarışdırırıq. Yaxşı qarışdırdıqdan sonra isə ocağın üzərinə qoyub bişiririk. Qatılaşana gedib bişdikdən sonra isə kənara çekib soymağı gözləyirik. Soyduqdan sonra isə üzərinə labne pendiri əlavə edib mikserlə və ya əl çırpanı ilə yaxşıca çırpırıb. Sonra isə peçenyələri islatmaq üçün bir qaba 2 yemək qaşığı qəhvə, dənəbər qəhvə 2 qймаq qaşığı şəkər tozu və stəkan yarım su əlavə edib yaxşıca həllolana qədər qarışdırırıq. Sonra isə peçenyalarımızın alt hissələrini kəsib hamsını eyni qaydada düzləşdirərik. Hazırlayacağımız qabın çərsəsinə 2 yemək qaşığı krem əlavə edib hər tərəfə çəkirik. Sonra isə ətrafına peçenyalarımızı düzürük. Sonra isə peçenyalarımızın üst hissəsini qəhvəyə bulayıb qaba düzürük. Uşaqlara zərərli yoxdur. Sonra isə peçenyalarımızın üzərinə kremin yarısını əlavə edirik. Əlavə edib yayırıq. ikinci qat peçenallarımızı düzüb qalan kremidə üzərinə əlavə edib ətrafına çəkirik. Son olarak ise üzerine bolca kakao eriyerek soyducuda en az 4 saat gözlettikten sonra ise servis etmiyorlar. çox asan və çox dadlı bir tortdur. Sizlər də mütləq hazırlayın və əminəm ki, çox bəyənəcəksiniz. Bu günlik də bu qədər, əziz izləyicilərim. Sağ olun, sağolla qalın. Hələlik.